İqtisadiyyat xəbəri ilə tanış olun. Cari ilin 10 ayında Azərbaycanın ixracı ötən ilin eyni dövrü ilə müqayisədə 49,13% azalıb və 9,7 milyard dollar təşkil edib. Son 5 ildə ixrac rəqəmlərinə nəzər saldıqda məlum olur ki, bu 2011-ci ildən bəri minimum göstəricidir. İqtisadçılar ixracın azalmasını əsasən neftə bağlayır. Dünya bazarında neftin qiymətinin aşağı düşməsi valyuta ifadəsində ixracın həcmində azaldıb. Ümumilikdə ticarət dövriyyəsinin azalması ölkədə işgüzar aktivliyin aşağı düşməsinə səbəb ola bilər. İxracdan fərqli olaraq 2015-ci ilin ilk 10 ayının yekununda idxal 1%-dən çox artıb və 7,4 milyard dollar olub.